Mayın 25-i və 26-sına keçən gecə Abadan, Xorrəmşəhr, Hormozqan əyalətlərinin mərkəzi Bəndərabbas şəhərlərindən başqa Şahinşəhr və Behbahan şəhərlərində də kütləvi etiraz aksiyaları başlayıb. Etirazçılar hökumət rəsmilərinə qarşı ənənəvi şüarlar səsləndirməklə yanaşı, vilayətə fəqih hakimiyyətinə ölüm olsun, Xamaneyi qatildir, hakimiyyəti batildir kimi birbaşa Əli Xameniyə qarşı şüarlar səsləndiriblər. Mitinglər zamanı narazılar əhalini aldıdan hökumətə ölüm, İslam Cumhuriyyəti yalandır, Xamaneyi həya et, məmləkətdən çıx get, bəsticilər rədd olun kimi digər şüarlarla rejimin xalqa qarşı biganəliyini etiraz ediblər. Qeyd edək ki, Abadan əhalisi metropol binasının çökməsi nəticəsində ölüm sayının artmasının günahkarı olaraq hökuməti görür. Belə ki, yerli əhali bildirir ki, hökumət dağıntıların vaxtında təmizlənməsi üçün lazımi texniki vasitələri onlara verməyib və bu da insan tələfatının çoxalmasına səbəb olub.